rekordu Amatör başladım. koymuşum şey. Ha, burada bayaq nə deyirdik? Deməli, main metodu, əsas metodu başlanğıc nöqtəni müəyyən eləmək üçün yazılır. Bizim yazdığımız funksiyalardan tək fərqi sadəcə static keyword-ün olmasıdır. Digərləri bizimkinlə eynidir. Nə eynidir? Bayaq dedik ki, biz heç bir şey qaytarmayacağız. Funksiyanın word keyword yazırıq buradakılarda, yəni sadəcə arqumentlərdir. Bir dənə tanış olmayan da yazılış strukturu bu ola bilər ki, nədir bu? Normalda biz, məsələn, bu formada yazılış strukturlarını keçmişdik. Bunu hətta əslində belə edim də, bunu silə də bilərik. Önəmli deyil, qala da bilər. Amma burada olan oxun yazılışı, daha doğrusu sorry, mötərizələrin olması bu dəyişənin sadə belə deyim də string tipindən biraz fərqləndirir. Bunlar adlanır belə deyim də array-lar və yaxud hardan tanış ola bilər, massivlər, nə bilim sıralar, belə bir adlar da deyirlər adətən. Bu o deməkdir ki, biz bura bir dənə string yox, bir neçə dənə string göndərə bilərik. Yəni main metodunu çağırmaq istəsək, bura stringlər artıq toplu şəkildə. Bir və birdən çox. 5 dənə, 10 dənə, 15 dənə. Və bu oxun yazılması o deməkdir ki, boş halda yazılması da. Ölçüsü də yoxdur. Avtomatik neçə göndərdiysə onu qəbul edəcək. Məsələn, 20 dənə, 30 dənə, 100 dənə, 2000 dənə hamısını göndərə bilərik stringlərin. Tamam. Buradakı hazırda önəmi yoxdur. Hə, static keyword-ı burada bizdə nəyi fərqləndirir? Məsələn, bunu harda görə bilərdi? Bax, 16-ya bir dənə və yaxud 15 də ola bilər. Qayıtsaq və burada bir go to implementation eləyəndə. Sorry. Implementation yox, definition getməliydik. Bax, burada da görürsüz static metod var. Daha doğrusu keyword var, sorry. Bu metodu statik olaraq çevirir. Bu nə işə yarıyır? Normalda, bax, bu metodların özü də ən yuxarıya da görəcəksən ki, bax, konsol klasının içindədir. Görürsən? Konsol klasının içindədir. Normalda klasların içərisində olan metodları və yaxud dəyişənləri çağırmağınız üçün klasdan belə törəmə diye bir şey alın. Törəmə deyil də bunun bizə tərcüməsi instance. Instance sözünün bizə tərcüməsi necə gelir alın? Ref yox. Necə diye Ben yani? olsun. İnstans sözünü translate edin bilmirsen Anladım da ne etmiş. Şey. necədir? Ondan bir elə bir obyekt yaradırıq. Da belə deyim. Məsələn, üzv yaradırıq, obyekt yaradırıq, belə deyək. Hansı ki, o obyekt köməkliyir ki, o obyektin üstündən bu həmin bağ, məsəl üçün, bu adizə bu property ola bilər və yaxud digər bayaq göstərdiyimiz metodlar onları çağırır. O situasiyada necə olur? New keyword var. Məsələn, bax, əgər elə olsaydı situasiya. Onda yazacaqdı new console. Bu bizə təbii ki, xəta verəcək. Bunu verəcəkdi bir dənə hər hansısa bir, məsələn, belə yazarıq. Məsələn, console instance yazardı. Bu formada yazacaqdı. Ondan sonra bax, bu instanstan istifadə edib nöqtə qoyub, məsələn, bax, bu formada metodları çağıracaq. Amma statik olanda artıq bu yazılış strukturu biraz sadələşir. Klasın adı və içindəki metod. Hop, bir saniyə, bu niyə Tamam. belə dedi? Console.WriteLine. Ha, bu strukturda çağırmamızın altında yatan səbəb odur ki, bu statikdir metod ona görə. Tamam. Yəni statik olanda heç bir obyekt yaratmırıq klasdan. Sadəcə klasın adı və bu keyword-ü və yaxud eyni ilə bax, məsələn, int-in içərisində olan bax, parse. Parse metodu. Yenə də bunun bax, definition-ına gedib baxsaq, görəcəyik ki, bax, statik. Statik keyword-ünün olduğuna görə biz sadəcə klasın adı və belə deyim, həmin metodun adını çağırmamız üçün istifadə edirik. Yəni heç bir instans yaratmadık. Okey, indi biz qayıdaq Tamam. 16 birimizə təkrar. Yəni static keyword-ün önəmi odur. Void dediyi heç bir şey qaytarmayacaq. Main bildiyimiz kimi adıdır. Param argumentlərinin siyahısıdır. Burada olması da massiv formadır. Okey, indi biz metodumuzu yazaq. Demişdik ki, int sum yazırıq. Int tipindən A yazırıq, int tipindən B'miz yazırıq. Hətta biz demişdik ki, buralar optional parametre də əlavə eləmişdik. Məsələn, name olsun, hələlik 1 olsun. Bəsdir, surname olmasa da olar. Valimizi yazdıq. Sonra console write-line'ımızı da qaytaraq yerinə. Name'imizi buradan yazaq. Oh, sorry.
neyimizi yazdıq. Sonra return'ümüzü A plus B elədik. Dedik ki, indi biz belə eləyə bilərik. Bu situasiyada bu sadəcə int tipindən olan AB-ni qəbul edir, düzdür. İndi biz deyərik ki, bizim metodumuz var. Bu kopyaladıq deyə zaten belə verir. Hə, birinci cavabında yoxdur hətta bax. Bax bunu sildik, düzdür. Bax gördüm bu xəta vermədi. Bayaq ama xəta verirdi. Çünki o metod klasın içində deyildi yani ona görə. Yəni bayaqki sözümə qayıdıram. Nədir? Metodların unikallığını adından ziyadə parametrlərinin sayı və tipləri təyin edilir. Məsələn, bax, bu normalda gördüm, xəta vermədi. Çünki parametrlərin sayı fərqlidir. Hə, bu nə verəcək? İndi sum metodunu çağıranda bu artıq biləcək ki, biz hansına müraciət eləmək istəyirik də, belə deyim. Hansına müraciət eləmək istədiyimizi biləcək. Bir dənə də hətta bax, belə deyə bilərik. Bax, A-nı B-ni saxlayarıq. Bunu yazaq məsələn float tip olsun. Bu da olsun float tipindən. Bu da artıq qaytaracağımız tipdə float olacaq. Yuxarıda yenə Çünki sam səhv verir. onu hələ qayd edəm. O fərqlidir. Hələlik ona fokuslanma deyim qayd. Bax gördün, saylar eynidir. Buradakı A-nın buradakı B zaten fərqlidir. Onunla işimiz yoxdur. Amma tipləri fərqli olduğuna görə problem yaratmır. Hə, indi qayıdaq burada niyə görə problem verir? Bax onu da görəcəyik. Bax. Deyir ki, object reference required for the non-static field method or property program. Deyir ki, bax, bu statik yazmırsansa, statik olmayan bir şeyi mənim için de çağıra bilməz. Ona görə də biz bu metodların qabağına sadəcə static keyword-i əlavə eləməmiz lazımdır. Yəni, bunlarda statik olmasına artıq biz məcburuq. Əgər int-in içində istifadə eləmək istəyiriksə. Yəni, statik olan bir metodun içərisində çağıracağımız metodlardan mütləq ki, statik olsun. Amma tərsinə çağıra bilərik. Tərsinə nə çağıra bilərik? Bax. Belə eləyə bilərik. Console. Sorry, console edir. Console, məsələn, bax, write line. Görsən, çağıra bildik. Amma gəl bunun definition-ına bax. Görsən, statikdir. Yəni, adi funksiyanın içərisindən statik olanı çağıra bilərik, amma tərsi doğru deyil. Statik olmayan, daha doğrusu, statik olan içindən statik olmayanı çağırmamız mümkün deyil. Onun da səbəblərini belə dedim, dərs gələcəyi nəyə görə obyektin instansının yaranma yaranmama məsələsi var, ona görə bağlı ətraflı belə dedim də keçəcəyik. Hə, okey. Hə, indi bu float-ı da qaytaraq statik eləyək. Niyə belə statik? Okey, indi bax bunu çağıra bilərik. Bu situasiyada gəl hətta belə eləyək. Breakpointlərimizi yerləşdirək, görək bu çağırışımızda hansı hissəyə gedib çıxacaq onu müəyyən edək. Yəni də breakpointimizə qoyaq ki, proqramımızın dəyişik 16.1. Bak kodumuz geldi. İndi bir dənə buradan breakpoint ilə girək. Gördün bax burada nəyi çağırdı? Avtomatik birinci bunu ön sıraya saldı. Çünki nəyə görə? Tam tamına bununla uyğun gəlir. Bak bu yazılış strukturu. Baxmayaraq ki, burada optional parametrdir, problem yaratmır. Biz normalda bunu bu formada eləyə bilərdik. Amma burada yazılan struktura ən birinci uyğun gələn, daha doğrusu birinci yoxdur, ən uyğun gələni bu forma. Məsələn, bax, biz bunu komentariyaya alsaq, yenə də biz problem yaşamayacağız. Çünki ikinci yerdə budur. Yəni, buna müraciət eləyəcək. Hə, indi bir dənə də bax, belə bir yazılışda yazaq. Məsələn, 2,5. Bizə dəqiq necə yazılır da? 2 tam. Tam ədədlər virgülə mi yazılır? Hə, test virgülü. Yəni, belə biraz qarışıq oldu. Gəl belə eləyək. İnt tipindən A-ya 5 verək. Sorry. B-yə verək. Həm 67. Float tipindən C-yə verək. 34 nöqtədən 50. Hə, dəyəm, dəyəm, Tərcümə. yadımızdasa burada bir şey olmalıdır. F axırında və ya əvvəlində. Double point çünkü. Əvvəlində yazdım. If axırda burada. Yaxınlarda yazmamışam, birden yadıma düşdü. Deməli, C-mizi belə elan edəcəyik. D də bərabərdir. 45 nöqtə nə bilim 78 F.
Lot. Yazdıq düzdür. İndi cavabları ötürək. Okay. Deməli A, B-ni burada ötürəcəyik. Yaz səliqəsi oldu. Bunları silək. C və D-ni əlavə edək. Ha. Normalde bak burada vizual görünende metodun görsen adları da eynidir. Parametrelerin sayı da eynidir. Ama sadece fərqlənən nədir? Float. İndi bak step step görəcəyik ki hansı hansını çağıracaq. Hamısında bir point koyaq. Dəqiqə bunu görsə çox oldu. Geldi bura çağırdı bak. İndi step step görək. Gördüm ama özü müəyyənliyə şansına getmək lazımdır. Niyə görə? Çünki burada int yazılıb int tipindəndir. Bizim göndərdiyimiz de int tipindən olduğuna görə buradakı geldi ora girdi. Okey, o icrasını bitirdi. Tekrardan indi bak. Gördün artık müəyyənlədi hansına. Yani bu artık bilir ki hansı metodu çağıra biləcək. Adları eyni de olsa, parametrelerin tipleri farklı olduğuna göre veya parametrelerin sayıları farklı olduğuna göre bu bilir ki hansını çağırmak lazımdır. Bunun belə deyim de proqramlaşdırmada əsas adı da aslında polimorfizm adlanır. Obyekt yönümlü proqramlaşmanın belində əsas prinsipləri var. Bu da polimorfizm onlardan da biridir. Mənası da odur ki, bir dənə adımız var, amma eyni addan çoxlu metod təyin edə bilərik. Niyə görə təyin edə bildik? Çünki parametrlərin sayı və yaxud da tipləri fərqli olduğuna görə. Bir dənə də belirliyə bunları ekrana yazdırmamız üçün belirliyə. Console WriteLine deyək. Bunları ekrana tam yazdıraq. Console İndi bir dənə breakpointlərimizi də götürək. Buradan da bir dənə run eləyək. Ha, artıq gördük ki, bax hesablama deyilir. Ne 72 bak sorulması gerekiyor? 60 etti. Ha, Neyse. topladı, okey. Topladı, okey. Yani toplayan da bunların ikisini bu topladı. Daha doğrusu bu sandı. Hansı sam? Bak bu sam. Buradaki samsa artık bak budur. Toplayan da düzdü. Hansı? Yarım artık var burada. Biz Biri verdi baştaki buna. neye lazımdı? Hansı? Baştaki string mi vardı, okey. Hansı, bunu mu dersen yoksa hansı? Yo. İstifade olunmayan bir tanesi var. 14. Ha 14. 14'ünü Aha. hele bile sadece numune kimi yazdım ki. Bak bu samdan bu sam da farklanır. Neye göre? Bak bir tane temizleyeyim. Bir saniye. Konsol ekran yavaş alasalım. Ha, gelenimizi bir tane replace. Ha, niye göre yazdım? Bak görürsen bak bu da eyni. Sam da eyni, int de eyni. Bak bunda da eyni. Bu metotların ikisini birbirinden farklandırmak için sadece bak parametrelerinin sayı var. Bir parametre artıktır. Normalde bunu silsek tamına her şey eyni olurdu. Öyle bir baba bu yazışta. Ona bak bekle. Ha? String'li olan nece işletebilir? String'e olan necə işletebilir? Bilin. Remove eyledim. Okey. Önümüzü yığıştıraq. Məsələn belirleyici. Ona Kenan göndersək artık hamısı işleyecek. Gitmiş Can Ha, gitmiş. gördün Niye iki ikiden kişi. gitmiş şimdi? Ha, Çünkü iki tane AB var metodunu burada. çağırdı bak ona göre. Okey. Bu Kenan AB'nin Kenan. sistemi yanında işleyemez. Ya Hansın işlemez. değilse. Nisan satırdan. Kenan kabağındaki AB'nin sistemi işleyer o yine. Onun silse zaten hata verecek. Yok çünkü bilmez ya AB'nin yerinde ne gelir. Yani bu artık diyecek ki A'nın B'yi ben ne verim. Static int sum'ın kabağındaki int A ve B'ni silsek. Sadece string name'in saklasa orada 15'te. Bir saniye harzın dedi 15. 5'te Ne silsek? static int A int B'ni silsək, təkcə string name halini saxlasaq, yukarıdan Ha A belə B'ni desin silsək bir normal. cavab verməyəcək. Ha tabii ki o normal. Sen. Burada bir tane prosesi bu hisse hata verecek. Yani bunu da gerek belə deyim. Orada bir de. Mesela manual belirleyebilirdi. Mesela 5 kaytara taş atam deyim. Veya 0 kaytara. Veya belə bir keyword da var default.
Default. Default da bir sır nedir? Murat 0,5 falan Hangisi yazsa onun ne, default? ne olacak ki? 5 verseyle sadece 5 kaytaracaksan. Kenan Yakını. yazsın sarmaz ya. Kenan diye. Kenan Aha, Kenan. 75 ve çıkartardı olsun. Okuyor default yazar sadece Kenan'ı sarsın. Bu da olar. Default. Burada Bunu yazar. bana birisine satılır. Orada yukarıda 15'te string name Ali niye yazılıp Ali? Ha, niye yazılıp Yine bak. İndi bak sürü. üstü açalım. Ben Onu biz Kenan'ı bir şey sildim. yazdır. Bak Kenan'ı sildim. Hepsine yoktu Tamam. çünkü. Bak boş gönderdim. Ekrana bak gördün Ali çıktı. No. Ha. Ha? O sıfır Ya bu yazan yerinize boşluk eliye bir şey yazılmasın. karanlık. Doğru sadece Ali yazılsın. Ha, okey onu belirleyelim. Bak bunu eliyle void tipinden. Bunu da şey. Ha, void tipine elediğimize göre artık bunu bu formda istifade edebilmeyiz. Çünkü konsol olarak için ben neyse gayet argument çıkardım senin. Onu da bak belirlememiz lazım. Okay. Biz burada iç içe Teşekkür yazmamızın ederim. önemli olduğu ki bu fonksiyonlar bir şeyler kaytarır geriye. Onu ekrana yazdırmalıdır. Tamam. Elbil bayağı biz bana dediği için console write line sum. Hansısan bak bu sum. Burada ne var? Void'di. Bu dediği için ben ekrana hiçbir şey yazdırabilmeyeceğim. Niye bana o verirsin? Sen hayatta kaytarım katanda Anladım. cüre. Anladım. Bu dediği void'i pula şeye çevirebilirim. Biraz kata tam çevirmeyeyim. Yani ki void'i ben ekrana yazdırabilmiyorum. Da. Öyle bil bu mantık okşayır. Void. Bir ne yazırım. Void'un manası şeydi boşluk hepsini. Yani böyle bir şey demeydi. Deli bilgi Aha. ona yazdı. Ona göre Tamam. buradaki sum'ı böyle istifade edebiliriz. Tamam. Okey, aydın. Siz de yetimleştirebilirim Ha, işte. okeydi hemen de çok uzandı. Nöbette de derste de bir iki tane şey var. Onda diğeri fonksiyonlar tam bağlı. Dedim. Hocam sabah saat 5'te ben Katar'da olacağım, yolda olacağım. Ona olar mı Biz direkt de her gün gidiyoruz vakti gözü seçilir? gözü bunu stop edeyim.